Kürdlər yanvarın 27-sində Almaniyanın Köln şəhərində Türkiyənin Suriyanın şimalında YPG Kürd qruplaşmasına qarşı keçirdiyi hərbi əməliyyata etiraz olaraq aksiya keçiriblər. Aksiyaçılar üzərində Kürd yaraqlarının hazırda Türkiyədə həbsdə olan keçmiş lideri Abdullah Öcalanın şəkli olan qadağan olunmuş bayraqlar qaldırıblar. Az sonra polis aksiyaçıların qarşısını kəsib, aksiya zamanı elə bir insident baş verməyib. Türkiyə ordusu isə yanvarın 27-sində Suriyanın Afrin regionuna əlavə tanklar keçirib. Ankara artıq 8 gündür ki, bu bölgədə ABŞ-ın dəstəklədiyi YPG Kürd qruplaşmasına qarşı hərbi əməliyyat keçirir. Türkiyə dəfələrlə bildirib ki, məqsəd sərhəd bölgəsini terrorçu qüvvələrdən təmizləməkdir. Türkiyə ordusu yanvarın 27-sində Suriya ərazisini yenidən artilleriya atəşinə tutub. ABŞ-ın narazılığına baxmayaraq Ankara bu günlərdə Suriyanın Münbit şəhəri istiqamətində hücumun davam etdiriləcəyini bəyan edib. Reuters-in məlumatına görə ABŞ-ın həmin ərazidə Suriyadakı beynəlxalq koalisiya çərçivəsində 200 min ədək canlı qüvvəsi var. ABŞ Türkiyəyə bildirib ki, artıq Suriyadakı YPG Kürd qruplaşmasına silah verməyəcək.